Təhsilin və səhiyyənin daha da yaxşılaşdırılması. Namizəd olsaydım mı, şuarımız olardı ki, məsələn, cəmaatı, şey, xalqımızı onlara yaxşı münasibətlə, yaxşı nəyilə hərəkət eləmək. Şuar belə olmalıdır ki, əminəmanlıq olmalıdır, sağlamlıq olmalıdır hamında və düzgün yaşamaq tərzi olmalıdır. Qələbəyə doğru. Öz adımla deyərdim. Sultan Leyrəli. Yəni, hər bir adam əgər olsaydı, özünü dəstəkləyərdi. Azərbaycan lütşümü, budışımım. Heç yeri yox. Azərbaycan azadlığı uğrunda mübarizə olardı. Mənim şüarım o olardı ki, yəni, 20 ildə hələ bu günə qədər də lazım dərəcədə Qarabağ məsələsi problem olaraq qalır. Mənim şüarım o olardı ki, Qarabağ torpaqları azad olsun. Xalqla irəliyəyək. Əsas xalq. Şuar nə ola bilər? Ancaq xalqın üçün əndəşərsin. Ancaq. Onlar üçün yaxşı olsun. Xalqın rifahı yaxşı olsa, prezidentimiz də yaxşı olar. Mən bilmirəm.